Nə qoyublar onu da götürmək istəyirlər. Bugün 26 iyul tarixində Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Profesor Qubadibadoğlunun evində axtarış keçirilib. Qubadibadoğlu 23 iyul tarixində saxlanılıb. 24 iyul tarixində isə Bakının Nərmanov rayon məhkəməsi onun barəsində 3 ay 26 günlük həbs qəti imkan tədbiri seçib. O cinayət məcəlləsinin saxta pul, qiymətli kağızlar əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədilməsi maddəsi ilə təqsirləndirilir. Həyat yoldaşı İradə Bayramovanın sözlərinə görə onlar 6 illik axtarış aparılan evdə yaşamırlar. Evdən köhnə kompüter ilərin götürüldüyünü deyən Bayramova daha sonra bağ evində də axtarışlara başlandığını bildirib. Mən hər dəfə çalışırdım uzaq olun belə şeylərdən. Ona görə mən çox üzr istəyirəm. Açkimi də gözlərim şişib ağlamaqdan ona görə açki çıxartmıram. Bugün təzədən bana deldan gəliblər, axtarış aparıblar. Baxmayaraq ki biz burada hardasa ən azı 6 il olmamışıq. Gəliblər bura nəsə təzədən aparıblar. Köynə-köynə kompüterləri aparıblar. Ha, biz burada 6 il olmamışıq. Bilmirəm, nə axtarırdılar. Neçə nəfər gəlmişdi? O həmişəki kimi tökülüblər də. Məni buraxmayıblar, mən burada aşağıdaydım. Aparıblar, köynə-köynə kompüterlər aparıblar. Aha. Ha, orada da heç nə yoxdur, bilmirəm, onlar heç işləmirlər. Nəyə görə onlar aparıblar? Bəlkə evdə miydi onlar? Ha, evdə idi, onlarla dalaşdı, nətər lazımdı. Bəs o görüb mü, onlar nə götürdüklərini görüb mü? Ha, görüb, o köynə kompüterlər götürüb. Başqa heç nə? Yox, başqa, düzün demək, o heç görməyib. O qədər əsəbləşib ki, heç görə bilməyib. Əsəbdən bilmirdi neynəsini, hasta adamdır da. Ha, biz ona paltar çatıra bilməmişik, heç nə götürmürlər, heç nə. Nə deyirlər, səbəbə göstərirlər? Heç nə deyirlər ki, o sistemdə yoxdur, bu adam sistemdə yoxdur. Bəs dərmanlar? Dərmanları hə, çatdırdı. Götürmürlər Allah işi. Bağa gediblər, orada da axtarış eləyərlər. İndi bağda axtarış. Baxmayaraq ki, biz ən azı 6 il burada olmamışıq. Mən bilmirəm, bunlar nə axtarırlar. Nə qoyublar onu da götürmək istəyirlər.